Ağdam rayonu Mirəşəlli kəndinin sakinləri susuzluqdan əziyyət çəkir. Şikayətçilər bildirir ki, onlara məxsus olan əkin sahələri su varılmadığına görə ciddi problemlər yaşamaqdadırlar. Sakinlər problemlərin həll olunmayacağı halda ağ bayraq qaldıraraq Ermənistan tərəfə keçəcəklərini deyirlər. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bura Ağdam rayonu Mirəşəlli kəndidir. Yəqin o axşamlar deyirik, Mirəşəldə atəşkəs pozulub. İşıqlardan atılan, bax, həmən kənddir. Həmən kənddir. Qalmışıq, qırılırıq, nə bilim. Müraciət eləmədiyimiz yer yoxdur. Yazılır. Ya bu millət yığışsın, gündə bizə nə bilim, bir ton su yollasın. Hər rayondan bir ton. Bu sahəni suyaraq. Vallahi ayrı yolu yoxdur, nə bilim. 31-45. Hər rayondan bir ton su gəlsə, kərim suyarmaq olarmı sahəni? Yox. Şəstirlə yandaşısınlar. Ha, olmaz. Deyirlər ondan da olmaz. Bəlkə 2 ton yollayalar onda olar. İndi biz də cənab prezidentdən müraciət edirik ki, Mehriban xanımdır. Bu Mirəşəlli zamanıdır. Ha, prezidentimizdir. Onun uşaqlarıdır, cavandırlar. Bəlkə bizi başa düşərlər. Bu gələcəyi görərlər. Xahiş edirik. Prezidenti də qoyuruq qırağa. Mehriban xanım da onun uşaqlarından xahiş edirik ki, bəlkə bizə bir gün ağlayalar, bizə su verələr, qırılırıq. Bizim də uşaqlarımız var, onlar da yekələcək. Nə bilim, bəlkə nə isə oldu. Hamısı qırışıb orada ocaq qalıyıb. İsinirlər. Su yolu Mən Ağdam rayonu Mirəşəlli kənd sakini Abdullah İlhamiz Bayramoğlu şəhid qardaşım. Mən üzümü tutub cənab prezidentə, çox hörmətli Mehriban xanıma. Onu bildirmək istəyirəm ki, cənab prezident, bizim kənddə 8 şəhid ailəsi var. Bir balaca kənddə 8 şəhid ailəsi var. 8 şəhid ailəsinin 6-sının torpağın ayrı ötürüflər bu boş qalmış, susuz qalmış torpağı veriblər şəhidlərə, ona su vermirlər. Ona su vermirlər. Cənab nazirə müraciət eləmişik. Milli Məclisə müraciət eləmişik. Baş prokurora müraciət eləmişik. Cənab prezident, sizdən xahiş edirik. Ya bizə köməkli eləsinlər. 4 dənə icra başçısı dəyişib, 4-ün də qəbul olmuşuq. Dəfələrlə olmuşuq. 050. Amma bizə heç cür su vermirlər. Bizim sahələrimiz yanır. Sizdən xahiş edirik. Kömək edin, bizə kömək edin. Bu cəmaatın heç bir əlacı ümidi yoxdur. Rayonda eləmirlər. Konkret eləmirlər. O oturur, onun üstünə, bu oturur, bunun üstünə 10 gün gözlə, 5 gün gözlə. Suyu olan torpaqları 5 adama, 6 adama bütün rayon torpağını veriblər. Amma bir nəfərə 35 sot yox, 28 sot torpaq veriblər. İdarənin bir işçisi var burada yanımızda. Deyir 100 nəfər çəkin yollayın. Hara yolluyursunuz yollayın. Biz köməyimiz hökumətdən kömək istəyirik. Deyir 100 nəfər çəkin yollayın. Hara yolluyursunuz deyir yollayın. Dağayraq dərdimizi kimə deyək? Vətən uğrunda canını verən oğlanların bugünkünündə ailələrin susundan qırırlar. 3-4 dənə gəlir. Söz budur. 3-4 dənə gəlir. Cənab prezident, sizdən xahiş edirik. Siz bunu eşitməlisiniz, eşidəsiniz. Biz əminik ki, siz bizim səsimizə səs verəsiniz. Heç kim qan tökür orada, qan tökən oğlanların 5-6 dənə cavan oğlanın qanına vurulan bir artsanı bugünkünündə xaraba qalıbdır. Xahiş edirəm, baxın, səsini göstərin. Biz kimə deyək? Biz dərdimizi hara deyək? Biz bunlardan nə istəyirik? Kimin yanına gedirsən, sabah düzələcək, bir gün düzələcək, hər bir şeyin vaxtı gəlir, 17 ildir, 16 ildir, bilmirəm, neçə ildir Allah bilir. Biz dərdimizi deməyə bir adam tapmırıq. Hamı bizə yola verir, hamı yol, gedin yaxşı olacaq, gedin yaxşı olacaq. Nə qədər olar, nə qədər dözmək olar? Olmur, vallahi olmur. Xahiş edirəm, xahiş edirəm. Baş prokurordan xahiş edirəm. Cinayətdir, cinayət kimi baxılsın. Bəlkə bizə su verməli deyil. Heç onda biz bu kətdə yaşamayaq. Erməni aramız 500 metrdir. Ailəmiz uşağımızı köçək, ağ bayraq köçək, qaldıra keçək Ermənistana. Orada torpaq da çoxdur, su da çoxdur. Biz o vəziyyətə gətirdilər. Cənab prezident, sizdən xahiş edirik. Mehriban xanımdan xahiş edirik. Başqa heç kimə heç nə demirik. Çünki ümid yoxdur. Nə qədər insan olurlar, nə qədər olar. Bu insanlar icra hakimiyyətinin qapısına gedib gəlməkdən Sovet sədri çıxır qabağına düzələyəkdir, bələdiyyə çıxır qabağına düzələyəkdir, icranın muavini çıxır qabağına düzələyəkdir. Nəhayət heç bir şey düzəlmir, düzəlməyəkdir. Çox xahiş edirəm, bu cəmatın gününə, baxın, məcbur əyaqda, son ümidimiz sizədir, cənab prezident. Siz bunu eşitməlisiniz, siz bu cəmatın dərdinə baxmalısınız. Çağırıb olaya deməlisiniz ki, o cəmat orada niyə susunmur yanır? 26 hektar sahə, 6 şəhid ailəsi, 19 ailə çox pis vəziyyətə qalır, cənab prezident. Sizdən çox xahiş edirəm. Bizim ayrı problemimiz yoxdur.